Salam. Bərdə Regional Mədəniyyət İdarəsinin Mingəçevir şəhər Şəhid Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin fortepiano müəlliməsi Səfərova Günel. Bugünkü şagirdim 2-ci sinif Abdullayeva Nuraydı. Bugün onunla onlayn şəkildə dərsimizə davam edəcəyik. Salam Nuray. Salam müəllimə. Necəsən? Yaxşı, sağ ol müəllim. Siz necəsiniz? Çox sağ ol, yaxşı olasan. Bugünkü bizim dərsimiz nədir Nuray? Hansı əsərimizdir? Mən etüd əsəri. Aleksandr Fyodorovich Gedikin'in etüd əsəri. Etüd əsəri. Hansı major, hansı laddadır qızım? Major və yaxud da minor? Mən... Major ladındadır. Heç bir işarəsi olmayan qammalarımız hansılardır? Do major, la minor. Do major, la minor. Bizim əsərimiz isə do majorda, yəni şən, əhval, ruhiyyədədir. Tempimiz yeah. Nədir? Zirək. Zirək tempdədir. Skripka açarının yanında hansısa bir işarəmiz varmı? Heç bir işarəmiz yoxdur. Bəli. Ölçüsü neçədir qızım? 2 xanə ölçüsündədir. 4-də 2 xanə ölçüsündədir. Tempimiz zirək olmağına baxmayaraq biz asta tempdə düzgün barmaqlarla çalmağa başlayaq. Buyur. Axır notunda, əsərimizin axır notunda orada do və dodur. Düzdür? Birinci domuz bizim çərək notdur, bir və sayılır. İkinci domuz isə 16-lıq olduğu üçün bir edib əlimizi qaldırırıq. Biraz asta tempdə çal. Oldu Nuray? Tələsmə, parmaqlara diqqət elə. Xanələrimizdə fa diyezimiz var, unutma. Yaxşı? Gələn dərs daha yaxşı şəkildə əzbərləyib, inşallah dərsimizə davam edərik. Oldu? Sağ ol, qızım. Hələlik. Sağ ol.